Xoş gördük sizləri. Bina Safxozda mehriban qonşularına üzbəüz küçədə. İnşallah keçən evimizin təqdimatına. Belə gözəl evimiz çıxıb satışa, dediyim kimi, evimiz Suraxanıya gedən yolun istiqamətindədir. Yəni binadan Suraxanıya gedən istiqamətin üstündədir. Bina Safxoz mehriban qonşu. Keçən evimiz geniş həyəti var. Həyətinə rahat 4-5 maşın yerləşər, kürsülü evdir gördüyünüz kimi. Padvanın altına giriş, evin hər bir tərəfinə giriş çıxışı var. Koridor sistemində dəyərli müştərilərimiz. Girən də geniş koridor, maşallah olsun. Aboylarında kimi hər bir şey hazırdır. Qapılarda kimi gördüyünüz kimi bahalı qapılardır. Mətbəxdir. Çox gözəl, geniş, maşallah olsun. Həqiqətən çox gözəldir. Burada yerləşir sanitar sanuzel qovşağımızdır. Burada yerləşir bizim bir yataq otağımızdır. Həqiqətən zövqlə dizaynla işlənilib. Burada yerləşir bizim böyük yataq otağımızdır. Ay maşallah. Bu da bizim dəyərli müştərilərimiz geniş qonaq otağımız. İşıqlarına kimi çox zövqlə dizaynla qoyulub. Dəyərli müştərilərimiz, evimizin qiyməti çıxıb satışa 59 min manatla, profildə nömrəmiz var. Allah xeyirli versin.